Əkinçi toxum səpməyə başladı. Toxumlardan bəzisi yol kənarına düşdü, ayaq altında tapdalandı. Və göyün quşları onu dənlədi. Bəzisi daşlığa düşdü və bitən kimi də qurudu, çünki rütubəti yox idi. Bəzisi isə tikanlar arasına düşdü. Tikanlar toxumla birgə boyatıb onu boğdu. Bəzisi də münbit torpağa düşdü və bitib 100 qat artıq bəhrə verdi. Ustad, siz niyə cəmaat arasında olanda məsələlərlə danışırsınız? Allahın səltənətinin sirlərini anlama qabiliyyəti sizə verilmişdir. Başqalarına isə hər şeyi məsələlərlə danışıram ki, gördükləri halda görməsinlər, eşitdikləri halda anlamasınlar. Məsəlin mənası budur. Toxum Allah kəlamıdır. Yol kənarına düşənlərsə kəlamı eşidənlərdir. Sonra iblis gəlir və iman etməyib xilas olmasınlar deyə kəlamı onların ürəyindən aparır. Daşlığa düşənlərsə kəlamı eşidəndə sevinclə qəbul edənlərdir. Lakin onlarda kök olmadığına görə bir müddət iman edir və sınav vaxtı gələndə imandan dönürlər. Tikanlar arasına düşənlərsə kəlamı eşidənlərdir. Amma get-gedə bu həyatın qayğıları, var-dövləti onları boğur və ona görə də yaxşı bəhrə vermirlər. Münbit torpağa düşənlərsə kəlamı eşidib xeyrxah və sadiq ürəkdə saxlayanlardır və onlar səbrlə səmərə verir.